Bəli, bugün çox sevindirici haldır ki, artıq bu prosesə verildi. Dövlət başçısı G7 ölkələrinin səfirlərinin müşayiəti ilə, iştirakı ilə Odessaya səfər etmişdi. Və orada çox önəmli açıqlamalar oldu ki, biz bir neçə gün öncə də bildirmişdik ki, çox güman ki, bu daşınma prosesinin həm maddi texniki tərəfinin, həm də təhlükəsizliyi məsələlərlə bağlı xüsusən Türkiyə, qardaş Türkiyə dövlətimizə önəm veriləcək və belə də oldu. Təbii ki, saziş də Türkiyədə, İstanbulda imzalanmışdı. Bugün bununla əlaqədar olaraq Odessa'da da demək olar ki, sutka ərzində çox sakit keçib, hər şey, heç bir həyəcan siqnalı da olmadı, heç bir patlayış da baş verməyib. Amma təəssüflər olsun ki, bunu digər cənub istiqaməti və şərqlə bağlı demək olmaz. Səhər saatlarında Nikolayev şiddətli yenə raket atəşinə tutulub və ictimai nəqliyyatın dayanacağına düşən raket zərbəsindən 5 nəfər həyatını itirib, 8-ə yaxın rəsmi açıqlama görə yaralı var. Eləcə də Şərqi Ukraynada təxminən saatlar öncə Rusiya silahlı qüvvələri özlərinin işğalda olan Donetsk vilayətinin Yelenovka qəsəbəsində İslah Əmək koloniyasına raket zərbəsi endiriblər və orada təxminən 50 artıq Ukrayna silahlı qüvvələrindən verilən açıqlama görə 50 Ukraynalı hərbi əsir həyatını itirdi. Ruslar təbii ki, bu raket atəşində Ukrayna tərəfini günahlandırır, amma bu belə deyil və Donetsk vilayətində eləcə də Rusiyanın raket atəşləri nəticəsində digər ərazilər üzrə 8 mülki insan da həyatını itiribdir. Savaş, amma Ukrayna silahlı qüvvələri həm Nikolayev istiqamətində, həm Donetsk vilayətində ruslara çox ciddi həm canlı qüvvə, həm texnika baxımından itki verdirdilər. Təxminən 300 nəfəri şəxsi heyətin, əsgər zabit heyətinin həlak olması ilə bağlı açıqlama verilir və xeyli sayda hərbi texnika zərərsizləşdirilib. Yəni belə, savaş çox amansızcasına həm Nikolayev Xerson istiqamətində, həm Şərqi Ukraynada davam eləyir. Təəssüflər olsun ki, Ukrayna silahlı qüvvələri hərbi qaydalara uyğun savaşı davam elətdirir, amma Rusiya silahlı qüvvələri daha çox mülki əhalinin qətliamına səbəb olan aksiyaları davam elətdirir. Anar, siz Ukraynada döyüş gedən istiqamətlərdəki son vəziyyəti çatdırdınız. Bir məsələni dəqiqləşdirmək istəyirəm. Odessaya yenidən qayıtmaq istəyirəm. İlk yük gəmisinin çıxmasına sayılı günlər qalıb. Həmin ərazilərin minalardan təmizlənməsi prosesi başlanmışdı. Siz açıqlama vermişdiniz. Yəni, siz çatdırmışdınız bu informasiyanı da bizim efirimizdə. Hazırda bununla bağlı proses nə yerdədir? Qısaca olaraq. Yəni, proses, biz təbii ki, bu elə bir gedən prosesdir ki, bu hər kəsin, hətta yerli medianın belə və ya hər hansı bir blogerlərinin iştirakının mümkün olmayacağı prosesdir. Çünki bununla xüsusi ayrılmış, hərbiləşdirilmiş həm də təhlükəsizlik xidməti əməkdaşları məşğul olur. Yəni, bu informasiyaların hər hansı bir müşahidə olunması və ya müəyyən çəkişlərin aparılması qeyri-mümkündür. Yəqin ki, bütün bu halların hansı prosesin hansı cür getdiyi ilə bağlı biz tam dəqiq məlumatları və ya görüntüləri artıq bu gəminin yola çıxdığı zaman biləcəyik. Yəni, hal-hazırda bu tam məxfilik qorunur bu məsələ ilə bağlı.